Cavidan Novruz kimdir? Onun haqqında məlumatı sizlərə təqdim edirik. Cavidan Novruz 12 fevral 1987-ci ildə Bakı şəhərində xalq artisti Ramiz Novruzun ailəsində anadan olmuşdur. Səbay rayonunun 7 nömrəli orta məktəbi 2005-ci ildə bitirdikdən sonra Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetində Dram Kino Aktyoru fakültəsinə Xalq artisti Kamal Khudabeydiyevin kursuna qəbul olunmuşdur. Universiteti 2009-cu ildə bitirmişdir. Cavidan Novruz xalq artisti Ramiz Novruzun oğlu Stiliz Şəfək Novruzun qardaşıdır. Ailəlidir. Turan adında bir oğlu var. Aktyorluqla bərabər vokalla da məşğul olur. Azər Zeynalovdan təhsil alır. Cavidan Novruz müğənnidir o ifaçı kimi də türk dilli dövlətlərdə Azərbaycanı layiqincə təmsil edib. Avrasiya Yıldızı tamaşasında 2-ci yerə qədər çıxmışdır. Eyni zamanda ifa etdiyi mahnılar var ki, onun bəstələri onun özünə aiddir. Son qərar yaşandı bitdi, gəl gör məni eşk nə elədi. İkimiz adlı mahnılarını bəstələyib və əzizin flenli Kino filmindəki Son Tract Xardasan mahnısını ifa edib. Universitetə qəbul olduğu Elcəfər Cəbbarlı adına Azərbaycan Film Kino Studiyasının istehsalı olan Cavadxan filmində ilk böyük rola. Cavad Xanın kiçik oğlu Əliquluxan roluna dəvət alıb. Uşaq yaşlarından Azərbaycan Dövlət Akademik Milli Dram Teatrının səhnəsində bir çox tamaşalarda rollar alıb və uşaq yaşlarından filmlərə çəkilib. Filmografiyası: Axırıncı yol, Ayıq sürücü, Bəxtər ağlama filmi, Cavadxan filmi. Cavadxan filmi 2009-cu il. Qız atası teleserial 2014-cü il. Vicdan haqqı teleserialı 2016-cı il. Axırıncı yol filmi 2016-cı il. Bacanaqlar filmi 2017-ci il. Desənöl filmi 2018-ci il. Və sonda bu cür maraqlı məlumatlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Sizin dəstəyiniz bizim üçün çox önəmli.